COVID-19 infeksiyası dünyada sürətlə yayılmağa başlayandan səlahiyyətli qurumlar, mütəxəssislər pandemiyaya peyvəndsiz qalib gəlməyin qeyri-mümkün olduğunu qətləşdirlər. Dünyanın aparıcı əczaçılıq şirkətləri COVID-19'a qarşı peyvəndin hazırlanması üçün sanki bir yarışa başladılar. Bu yarışda təbii ki Çin şirkətləri də vardı. Hazırda dünyada COVID-19'a qarşı tətbiq olunan peyvəndlər arasında bəs Çin şirkətlərinin istehsalının 3 peyvənd də var. Çində yeni növ koronavirusa qarşı peyvəndin tapılması üçün tədqiqatlar ötən ilin əvvəlindən ölkədə COVID-19 böhranının ağır günlərindən start götürüb. Bu prosesə Çinin bir neçə tədqiqat mərkəzi və şirkəti qoşulsa da, hökumət ötən ilin iyulunda 3-cü mərhələ kliniki sınaqlar çərçivəsində Sinopharm şirkətinin 2, Sinovac şirkətinin isə 1 peyvəndinin təcili istifadəsinə icazə verib. Hər 3 peyvənd təsirsiz hala gətirilmiş vaksindir. Onların hazırlanmasında orqanizmdə ciddi xəstəliyə və ya əks təsirə səbəb olmadan bədənin immun sistemini infeksiyaya məruz qoymaq üçün öldürülmüş virus hissəciklərindən istifadə olunub. Çində ötən ilin dekabrın sonunda başlayan vaksinasiya prosesindədək təcili proqram çərçivəsində təxminən 1 milyon nəfərə COVID-19 peyvəndi vurulub. Hələlik heç bir mənfi reaksiya qeydə alınmayıb. Peyvənd vurulanlardan 60 min nəfəri xaricə, o cümlədən virusun çox yayıldığı ölkələrə səfər ediblər ki, onlar arasında indiyədək yoluxma qeydə alınmayıb. Çin peyvəndlərinin klinikin sınaqları təkcə ölkə daxilində deyil, həm də bir neçə xarici ölkədə aparılıb və nəticələr uğurlu olub. Elə buna görədir ki, hazırda dünyada Çin istehsal olunan peyvəndlərə maraq böyükdür. İndiyədək Avropa, Asiya və Latin Amerikasından təxminən 40 ölkə Çin istehsal olunan 500 milyon dozadan çox COVID-19 peyvəndi sifariş ediblər. Bu peyvəndlərin bir hissəsi sifarişçi ölkələrə, o cümlədən Azərbaycan, Türkiyə, Pakistan, Serbiya, Macaristan, İndoneziya, Braziliya çatdırılıb və vaksinasiya prosesində istifadə olunur. Mütəxəssislər Çin peyvəndlərinin effektivliyi və təhlükəsizliyi barədə optimist düşünürlər. Nüfuzlu tibb jurnalı Lancet bir neçə gün əvvəl Çinin Sinovac şirkətinin peyvəndi haqqında geniş məqalə yayaraq COVID-19'a yoluxma riski yüksək olan şəxslərin bu vaksinə daha çox ehtiyacı olduğunu bildirib və həmin vaksinin heç bir təhlükəsi olmadığını açıqlayıb. Çində hazırki bütün vaksinlər çox təhlükəsiz olan ənənəvi texnologiyalara əsaslanır. Biz bu vaksin texnologiyaları, eləcə də ikinci və üçüncü mərhələ sınaqlarda olan vaksinlər haqqında çox şey bilirik. Onların çox təhlükəsiz olduğunu bilirik. Sınaqlar zamanı az sayda, yalnız çox kiçik yan təsirlər qeydə alınır. Dünyanın müxtəlif bölgələrində aparılan sınaqların təhlili göstərir ki, bu peyvəndlər həqiqətən effektivdir. Buna əsasən həmin vaksinlərin təhlükəsiz və effektiv olduğu qənaətindəyəm. Çinin özündə isə əhalinin COVID-19 infeksiyasına qarşı vaksinasiyası 2 mərhələdə apardır. Qış-yaz mövsümünü əhatə edən ilk mərhələdə tibb işçilərinə, xaricdən ithal edilən donmuş ərzaqların qəbulu məntəqələrində, o cümlədən yük limanlarında çalışanlara, gəmi və təyyarə heyət üzvlərinə, ərzaq və meyvə-tərəvəz satıcılarına, İctimai yaşa obyektlərində və nəqliyyatda çalışanlara peyvənd vurulur. Bundan başqa yoluxma sayı çox olan ölkələrə təhsil və iş məqsədi ilə səfər edənlər də birinci mərhələdə vaksinasiya olunurlar. Bu mərhələdə indiyədək xüsusi risk qrupundan olanlara 40 milyon dozadan çox peyvənd vurulub və heç bir ciddi əks təsir qeydə alınmayıb. Tanıdığım adamlardan peyvənd olunanlar var. Onlarda peyvənddən sonra heç bir mənfi dəyişiklik yoxdur. Mən özüm növbəyə uyğun olaraq yazda peyvənd olunacağam. Vaksinasiya qaydalarına əsasən xroniki xəstəliyi olanlara vaksin vurulmur. Buna görə də mənə vaksin vurulmayıb. Amma ailə üzvlərimdən peyvənd olunanlar var və heç bir təsir müşahidə olunmayıb. Peyvəndlər iri həcmdə bazara daxil olundan sonra ikinci mərhələ başlayacaq və bütün əhalinin vaksinasiyasına imkan yaranacaq. Çin hökuməti artıq Sinovac şirkətinin Coronavac adlı peyvəndinin kütləvi tətbiqinə icazə verib. Bundan başqa Dünya Səhiyyə Təşkilatının mütəxəssisləri Sinovac şirkətinin peyvəndinin COVAX təşəbbüsü çərçivəsində istifadəsinə razılıq verilməsi üçün yaxın günlərdə qiymətləndirmə aparacaqlar. Biz peyvəndlərin dünya üzrə ədalətli bölgüsünü hədəf alan COVAX təşəbbüsü çərçivəsində ehtiyacı olan ölkələri peyvəndlə təmin etmək üçün müsabiqəyə ötən ilin noyabrında qoşulmuşuq. Bundan başqa Sinovac, UNICEF də daxil olmaqla BMT-nin bir neçə qurumunda qeydiyyatdan keçib. Müvafiq peyvənd proqramlarında iştirak etmək üçün bütün şirkətlərin müraciətləri bir neçə mərhələdə baxılır. Sinovac şirkəti ölkədə və xaricdə peyvəndlərə artan tələbatı təmin etməkdən ötürü illik istehsal gücünü 1 milyard dozaya çatdıracaq.